Azərbaycanda o vaxtki vəziyyət bizim yadımızdadır. O vaxt 92-ci ildə hakimiyyəti qanunsuz yollarla zəbt etmiş Axıcı Müsavat cütlüyü ölkəmizi gənc müstəqil dövləti uçuruma aparırdı. Xaos, anarxiya, özbaşınalıq hökm sürürdü. Total böhran hökm sürürdü. Talançılıq, rüşvətxorluq baş alıb gedirdi. Ölkə idarə olunmaz vəziyyətə düşmüşdü. Siyasi, iqtisadi, hərbi böhran gənc dövlətin dayaqlarını sarsıdırdı. Azərbaycan xalqı bu xəyanətkar hakimiyyətə bir il dözə bildi. Bir ildən sonra onlar tarixin arxivinə göndərildi. O vaxt torpaqlarımız işğal altına düşdü. Şuşa, Laçın, Kəlbəcər rayonlarının işğal altına düşməsi Ermənistanla Dağlı Qarabağ arasında coğrafi əlaqə yaratdı. Yadımıza salaq 90-cı illərin əvvəllərini. Nələr baş verirdi? Azərbaycan idarə olunmaz vəziyyətdə idi. Azərbaycan müstəqil siyasət apara bilmirdi. Müxtəlif çaxnaşmalar, toqquşmalar ölkəmizi tamamilə iflic vəziyyətə salmışdı. Ondan istifadə edən Ermənistan bizim torpaqlarımızı zəbt etdi. Əgər o vaxt Azərbaycanda sabitlik olsaydı və əgər o vaxt Heydər Əliyev kimi şəxsiyyət Azərbaycan başında olsaydı, heç vaxt torpaqlarımız işğal altına düşə bilməzdi. Ona görə bu elə məsələdir ki, biz bilməliyik ki, sabitliyin mövcudluğu Azərbaycanın xoşbəxt gələcəyidir. Gənc nəslin xoşbəxt gələcəyidir. Azərbaycanda bir də demək istəyirəm ki, sabitlik möhkəm qorunur. Düzdür, bəzi cəhdlər göstərilir. Tam iflasa düşər olmuş bəzi qruplaşmalar, hansılar ki, Azərbaycanı 90-cı illərdə bərbad vəziyyətə qoydular, həmən bu dəstələr yenə də nəsə əldə etməyə çalışırlar. İndi onların mübarizə usulu yalan, şər, böhtan, uydurma, iftira. Bundan başqa onların mübarizə usulu yoxdur. Və müxtəlif media vasitələrindən istifadə edərək ölkəmizə qara yaxınlar. Həm ölkə daxilində, həm xaricdə çox eybəcər bir mənzərə yaratmağa çalışırlar. Azərbaycan xalqı onları yaxşı tanıdı. Məhz onlar Azərbaycanı bərbad vəziyyətə qoydular. Onlar ölkəmizi dağıtdılar. Onlar vətəndaş müharibəsinə start verdilər. Qardaş qanı tökdülər. Heç vaxt Azərbaycan xalqı imkan verməz ki, antimilli xəyanətkar ünsürlər nə isə Azərbaycanda əldə etsinlər. Azərbaycan xalqı müdrik xalqdır və hər şeyi